Pensiyaların gecikməsi ilə bağlı məlumatlar həqiqətə uyğun deyil. Biqaz xəbər verir ki, bunun mövzuna açıqlamasında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya şöbəsinin müdiri Fazil Talıbov pensiyaların gecikdirilməsi ilə bağlı məlumatlara münasibət bildirərkən deyib. O bildirib ki, əslində pensiya ay bitənədək qraf kanunluğun verilməlidir. Lakin Nazirlik yanında Dövlət Sosial Müdafiə Fondu bunu ayın əvvəli və ortaları həyata keçirirdi. Yeni büdcə ilinin başlanması ilə əlaqədar olaraq, həmçinin yanvar ayının 3 i çünü 7 yanvara təsadüf etdiyinə görə dərhal bu proses başlandı. Artıq ödənmələr həyata keçirilib və pensiyaçılarımızın hesabına gün ərzində vəsait tam olaraq otracaq. Nazirlik rəsmisinin sözlərinə görə bu il ötan illərə müqayisədə yanvar ayının pensiyası daha tez ödənildi.